Mənim videoya başlamaq. Salam qaqalar deyib, başlayırdım. Qaqalar salam deyəsiniz. Deməli. Bu gün... Yerləşəmədim elə deyil. Hə də yeri edilmək bir qonağım var. Siz görmüşsünüz yəqin çox indi. Bir dostumuz buradadır. Çoxdandır. Əslində biz əvvəldən planlayırdıq video çəkməyə düzdür. Əslində biz bir dənə çəkmişdik, sonra məsələn o qatarda gedəndə biz çəkmişdik. Hə, qatarda çəkmişdik. Prosto orada şey idi. O məşhur Canon 60D idi, crop sensoru idi və hamımızın gözləri düşmüşdü ancaq. Ona görə istifadə eləmədik. Babışım da belə. Hələ də mən görmürlər, hələ də sən. Bir də dönəcəkdi kamera mənə. Bir də buralar qaldı. Belə. O halı tirəslər izləyiciləri. Elə bir şans yoxdur. Deməli, bu gün nəyədən danışırıq? Bu gün danışırıq biz marafondan. Çünki indi yanvar ayıdır və may ayında marafon olacaq. Azərbaycanda bildiyiniz kimi yarım marafon hər il keçirilir. Artıq 4-cü il olacaq da, 4-cü il olacaq. Biz də bu marafona bir ağlımızdan dəli şeytan keçir də, qaçaq mı, qaçmayaq mı deyə. Haradasa, belə deyək, mən artıq 5 aydır qaçıram. Tam daim olmasa da, arada fazlalarım olur, amma qaçıram. Görək necə olur, bir gün danışacaq, necə hazırlaşa bilərik, marafon nədir, nələr olur, biraz qısa məlumat vermək istəyirik sizə. Burada bir şey deyəliyim, kamu spotu eləyək bir dənə. Dənə, sən hər şey götürəm. Hələ də mənə göstərmək kamerada. Qonağımız Fərid abimizdir, özü Şəkidən gəlib, çox sağ olsun. Biz də görək gəlmək, Oğuzda. Oğuzdan sən, özür. Oğuzdan. Abimiz Oğuzludur, Şəkidə turizm bordda işləyir, düzdür. Turizm. Turizm nəyindəsədir, deyəm işte, turizm bir şeyində. Turizm şeyində işləyir Şəkidə. Belə, nə düşünürük? Mənə döndü kameralar. Döndü sənə. Təşəkkür edirəm, mən dəvət edirəm. Deməli, burada indi mən hansı kameraya baxıram? Bura baxıram, hə, o mənimdir. Hə, o sənindir, o da sənindir əslində, o da kimizindir. Kimizindir. Bu, bayaq dediyim kamu spot məsələsində 2009-un axırında mən siqaret tərk etdim. 2 ildə zat siqaret çəkirdim. Ümid edirəm, hamı tərk edər. Onu yayda tərk etmişdim, dayandırmışdım. Siqaret belə bir şeydir ki, o dayananda, saxlayanda bədən tərəfindən də bir dənə ona şey verməlisən də, bir dəstəkdir, bədən də dəstək verməlidir ona. Ona görə qaçırdım. Qaçdıqsa siqaret azalır avtomatik. Çünki vaxtın bir hissəsi ona sərf edirsən ya da ciyər təmizlədir və s. siqaret istəyi gəlmir çox da. Sonra yenidən, yəni qaçdığım sən 4-5 ay deyirsən, yayda qaçdım 2 ay, 3 ay civarında, avqust-oktyabr arası. Sonra yenə qaldığım yeri dəyişdim, stadiondan uzaqlaşdım və s. belə şeylər, dayandım yenə. Sonra yenə 2019-un axırlarına yaxın siqaret tamamilə tərk etdim. Hal-hazırda tərtəmiz ciyərlərim var. Bunu da üstəlik qabaq elə müəllimlə danışır, abimizlə, gözəl insanla, nur yüzlü abimizlə danışırdıq. Allah kəsməsin. Dedik, nə qayraq, maşallah hocam. Yəni, bunu bir tərəfə calamaq lazımdır, siqaret tərk etmişəmsə bir şey eləyək. O deyir ki, marafona hazırlaşıram, qaçaq mı, qaçaq. Belə oldu və qaçacaq. Qaçacaq. May ayında. Mən gəlmişdim əslə, keçən il may yox, ondan bir öncəki may. Mən hamısına qeydən keçib, heç birinə qaçmamışam. Mən də qaçmamışam. Biz gəlmişdik, bir rayon təşkilatı olaraq gəldik. Səyidi. Başlanırsa biraz gəzdim, sonra mindim avtobusa, çıxdım, getdim. Buyur, amma ən azından axıra qədər qaçacaq yəni. Kişi kimi də, kişi kimi, finala kimi çatdıracaq özümüzü. Finala kimi qaçmalıyıq. 3 saat vaxtımız var. Hə, o üçün belə deyək. Marafon nədir? Və bizdəki marafon necədir? Onlardan marafon, biz də marafonuz, yoxsa? Bizdə yarım marafon, deyiləm mi? Bizdə yarım marafon. Yarım marafondur, 21 kilometr. Bu 42 kilometrdir də əslində marafon. Bu, haradasa nəsələ gətirən adamın şeyindən yaranıb da, deyəsən marafon, deyiləm mi? Roma ordusu ilə haransa, ya da Roma deməyim işte, köhnədə, Bizans mı, Roma məsələ, onlarla hansısa bir ordu vuruşur, bir dənə təpə var, təpənin yanında. Sonra bunlar ordu burada vuruşanda bu ordu oradan çəkilməyə başlayır. Çəkilib Romanın mərkəzinə hücum eləyəsiymiş. Ondan ötürü bu adamlar quru sahəsi ilə bu Romanın əskərləri 42 kilometri qaça-qaça gedirlər ora. İndi bilmirəm, burdan oranı qorumağa mı gedirlər, məlumat verməyə mi gedirlər, amma elə bir qaçış şey olur. O, deyəsəm, o olan yerin adı marafondur mu? Qaçan adamın adı marafonu idi mu? Nə qədər hazırlıqsız olduğumu siz olur. Açın, Wikipedia'dan bax da bu da marafon dərdizə. Durub başlamışıq belə.
Bu qədər. Ya, mən... Bilinməzliklə. Wikipediyada araşdıra bilərsiniz. Biz araşdırıb linkini aşağıda qoyacaq. Marafon nə deməkdirsə. Videodan sonra araşdıraraq bəlkə. Ya araşdırmağa ehtiyac yoxdur. Ya belə bir şeydir. 43 kilometrlik qaçıblar gəliblər. Ya həmin oradan yaranan bir şeydir. 43 kilometr olub artıq marafon deməyə başlayıblar onu. Yəqin ki, adamın adı marafon idi. Səhv eləmirəmsə. Ola bilər. Hə. Elə onunla da yaranıb. Bizdə 21 kilometrdir, yarım marafondur. Yəni təkcə bizdə deyil, Gürcüstanda da yarım marafon qaçırlar. Gürcüstanda da yəni 42 kilometr deyil. Ən belə cəlb eləyən şey odur ki, deməli mən qaçanda arıqlamaq üçün qaçırdım əvvəl. Əvvəl 93 kiloydum. İndi 79 kiloyam. Hadi bə. Hə, yəni qaçmaqla düşmüşəm bu şeyi. Amma qaçanda mən deyirdim ki, okey, qaçıram, amma yəni bu bir yerə qədər də, necə ki, məsəl üçün, əvvəl deyirdim ki, YouTube-a videoları hər bir şey yükləyəcəm, pul qazanmağa ehtiyac yoxdur. Amma fikirləşirəm ki, yox, pul qazanmağa da ehtiyac var. Çünki pul qazanmayanda orada bir maraq yaranmır. Yəni, və yaxud da hansısa bir şeyə görə eləmirsənsə, insanın marağı ölür bir müddətdən sonra və vaxtın olmur, artıq ona vaxt sərf eləmək istəmirsən. Düzdür. Eyni ilə də qaçmaq kimi, mən fikirləşdim ki, ucu bir yerə bağlanmalıdır, ucunu bir yerə bağlayayım, nəsə bir məqsədə görə qaçım. Araqlamağa çox qaçırdım, okey, indi yaxşı kilomdayam. Hə, indi dayanım mən qaçmağı. Belə fikirləşdim, sonra dedim ki, ən yaxşısı marafona hazırlaşım. Başladım marafona hazırlaşmağa. Sonra elə səni görəndən sonra dedim ki, deyə də qaçaqam. Bax, indi bu qaçmaq... Mən hansı kamerayı var? Deməli, çox həyəcanlıyam. İki dəfə kameranın önündəyəm. Bizdə normalda ən yaxşı halda bir dənə kamera olur. Ən pis halda telefonla satılar çəkilir yola görə. Hə. Deməli, mən bu qaçmağa nətər başlamaq lazımdırsa onu araşdıranda bir dəfə gördüm. Deyir ki, 15 saniyə qaç, 15 saniyə gəz. 15 saniyə qaç, 15 gəz. Sonra bunu dəyişdirirsən. Məsələn, 30 qaçırsan, 15 gəzirsən. Belə-belə şey olur. O, əgər dəqiq məlumatın varsa, desəydin, yaxşı olardı. Okey, belə deyək. Mən sıfıram, indiyə kimi qaçmamışam, ya da elə-belə də, məsələn, arada qaçan adamamsa, hazırlaşmağa başlamışamsa, belə bir qrafik varmı ki, maratona hazırlaşmaq bu cür olan şeydir? Əslində var. Yəni, qrafiklər çoxdur, plus da yemək qrafikləri də var. Bu, yenə araqlamaqdan danışacaq. Araqlamaq müddətində mən YouTube-da, Google-da çox araşdırırdım ki, araqlamaq üçün necə qidalanmaq lazımdır, qaçana necə qaçmaq lazımdır, bunları da araşdırırdım. Amma hər səfər hamısı başqa bir şey deyir. Və yəni, özdə elə deyirlər ki, bu qanundur da, belə düşünün, hamısı belə deyirlər. Amma hamısına baxandan sonra və mən özüm 79-93 nə qədər eləyir? 14 kilo eləyir də. 14 kilo aratayından sonra dedim ki, okey, hər şey aydın dindi. Deməli, heç bir qayda qanun yoxdur əslində ki, bu belə olmalıdır. Yəni, sən arıqlamaq istəyirsənsə, sən belə qidalanmalısan, belə bir şey yoxdur. Çünki hər insanın bədəni, hər insanın, belə deyək, orqanizmi, hər insanın orqanizmi başqa cür işləyir və sən özün nəsə eləmək istəyirsənsə, məqsəd qoymuşsansa, həmin məqsədə uyğun, okay, ümumi şeyləri tapandan sonra, ümumi şeyləri araşdırdıqdan sonra öz orqanizminə uyğun olanı çıxartmalısan ortaya. Bu da bir müddətdən sonra yaranır. Haradasa bir ay məsəl üçün qaçırsan, ondan sonra bilirsən ki, okey, indi sən nə eləməlisən? Özün hiss eləyirsən. Özün hiss eləyirsən, yəni özün dağılır. Mən onu hiss eləməmişəm, çünki mən qaçmağa başladığımda 88 kilo idim. 2 ay qaçdım, 86 kilo oldu. Yəni o da yəqin az idi, yemək zadı yemirdim deyə. Daha məsəl üçün belə bir qayda var ki, bu məsələn hamıya aiddir. Təbii ki, aid olmalıdır. Yəni, düşürsən məsələn, qaçırsan, gəlib oturub yiyirsən. Yəni bu düzgün deyil. Yaxşı görə. Deyirlər ki, məsələn, məşqi elədim, bədən onda acır, bədən şey eləmək lazımdır, bəsləmək lazımdır, bədən protein ehtiyacı var. Yəni ki, məsəl üçün qaçdın, axşama oturursan, məsəl üçün xəncərdən basırsan. Yəni o qaçdığının 3 qatını aldım burada. Nə oldu lan, nəyə qaçırsan? Belə şeylərdən danışıram. Hər şeyə diqqət eləmək lazımdır. Əsas məsələ çörəkdir. Yəni hamı deyir çörəyi. Birinci növbədə qara çörəyə keçmək lazımdır. Yəni ağ çörək həqiqətən çox şey eləyir. Yəni, qara çörək ən yaxşısıdır. Qara çörəklərində dadı fərqlənməyənlər var. Hardasa 100 qramında 240 kaloridir deyəsən. Hə, 100 qramda 240 kaloridir həmin qara çörəklərdə alırsan. Yəni, dadı çox fərqlənmir, amma ki, kalorisi aşağıdır və bir müddətdən sonra, öyrəşəndən sonra rezət eləyir, yəni yiyirsən qara çörəklə dolanırsan. Mən məsəl üçün qara çörək deyə, orada qara çörək var idi. Mənim çörəyim yəni. Amma yemədin də? Yemədim. Ağ çörək yedim. Ağ çörək yedim. Çünki artıq kök deyiləm.
Əslində olar. Əslində olar. Ancaq nə vaxt ölsümsən özü? Yox, 79 bəlkə də aşağı düşmüşəm, çünki bu aralar biraz stresli momentlərdən keçirdim deyə ola bilər. Hə, yəni qidalanı hər kəs özünə görə təyin etməlidir. Mən rutinimi deyim. Sonra yəni onlar da özlərinə görə şey eləsinlər. Mənim rutinim nədir? 6-nın yarısı, 6, qaçmayacağım günlər 7-də dururam. Səhərlər qaçırsan? Səhərlər, mütləq səhərlər. Təbii ki, axşam da qaça bilərlər, hər bir kəs. Amma, sən arıqlamana görə deyirsən, 7-9 arası bədənin ən çox yağ yandırdığı vaxtdır. Yağ yandırdığı vaxtda. Mən səhər qaçıram, niyə? Çünki sonra işə gedəcəm, axşam gələcəm, yorğun olacaq, ona görə əsas səhər qaçıram. Səhər qaçanda, deməli, tezənən durdum, birinci növbədə ən mühüm şey hydrated deyirlərdən istər. Yəni, bədənin suyunun tükənməməsi üçün bədənin, nəsə də, özünün suyla bir sözündən hydrate olmalıdır bədən, deyə bilmirəm, Azərbaycan dedim. Okay. Sulamalısan bədəni. Bədəni sulamalısan, vaxtında. Yerinə duran kimi su iç. Yəni, mütləqdir. Çünki qaçan müddətdə su içməməlisən əslində. Tam içməməlisən deyə bir şey yoxdur. 90 dəqiqədən artıq qaçırsan, içməlisən. O su harada istəyirsən, məsələn, ağzın elə-belə quruması mütləq olacaq. Yəni, 200 metr qaçandan sonra ağız quruyur da, çünki çox vaxt ağızdan nəfəs alırlar, amma burunla nəfəs almaq lazımdır, onu deyəcəm, necə nəfəs almaq lazımdır. Suyu şey eləmək lazım deyil, yəni mən su içməliyəm, çox qaçıram, tərləyirəm, su içməliyəm, qaçıram, tərləyirəm, içməliyəm, belə bir şey yoxdur yəni. Qaçdığı müddətdə suyu içmək tərzindən də asılıdır, suyu çox içdinsə qaça bilməyəcəksən, həm rəhb olunması verir, həm su mədəni ağırlaşdırır, qaçmağına çətinlik törədir. Başqa həmi yoxdur. İki dənə həmi var idi. Həm də. İki dənəsi var idi. Ona görə də yerindən duran kimi su içirsən, biraz fırlanırsan, təbii ki, warm-up deyirlər də, warm-up eləməlisən, yəni... İsim hərəkətləri. İsim hərəkətləri, isim hərəkətləri eləməlisən. I'm gonna translate, don't worry. thank you so much. Mütləq bədəni qızdırmaq lazımdır, çünki qızdırmayanla, əgər warm-up eləmirsənsə, isim hərəkətləri eləmirsənsə, zədələnmə ehtimal daha çox artır. Birbaşa yerindən duranda hamımız məsəl üçün adı əlimizi yığa bilmirik, belə yumruğumuz, gücümüz çatmır da. Sən düşüb belə fikirləşi qaçırsan, bədən tamamilə naruskaya düşür və zədələnmələr çoxalır. Ona görə də yerindən duran kimi su içirsiniz, mənim termosum var, həmişə yanımda olur, su ilə dolu. Yerimdən duran kimi su içirəm, sonra durub əlimüzümü yuyub eləyib, gəlib isim mərcətlərimi eləyib, düşürəm qaçmağa. İndi bir dənə şeyim çatışmır, işıq çatışmır, səhər üçün çox qaranlıq olur, heç elə işıqlar yanmır. Harada qaçsan burdan? Burada düşüb gəzliyət edib qayılıb gəlirəm, dələb. Atatürk şeyinə, parkın içində. Atatürk parkıydan, hə. Şeydən asılıdır, kilometrdən asılıdır. Yəni, kilometr çox olanda, məsəl üçün, gedirəm o bir tərəfə. İndi dayanmadan qaçsan ora kimi? Dayanmadan qaçıram. Dayanmadan qaça bilirsən yəni, ona alışmısan? Dayanmadan 10 kilometr kimi qaça bilirəm. Maşallah. 10 kilometr qaçmışam. O... Mən 390 metr qaçdım axırıca dayanmadan. Stadion üstündə rəqəmlər var idi, orada hesabladım ki, 390 metr, yəni rahat da bir sənə təri. Yox, o, mən məsəl üçün əvvəl 100 metr də qaça bilmədim bəlkə də. 100 metr qaçırdım, nəfəsim şey olurdu, dayanırdı. Yavaş-yavaş yeriyirdim, sonra yenə qaçırdım. Yeriyirdim, sonra yenə qaçırdım, amma qaçdıqca açılır nəfəs. Və bir müddətdən sonra 5 kilometr qaçandan sonra, yəni indi qaçandan sonra görəcəksən də 5 kilometrdən sonra artıq robotlaşmış sistemə keçirsən elə bil ki, bütün bədənin hissiyyatını itirir. Ayaqların sadəcə belə bir gedib gəlir. Əllərin, ayaqların gedir, gəlir də. Heç nə istəmirsən. Yəni, məndə elə olur. Heç istəyirəm. Mən fikirləşirəm ki, nəfəsimi kontrol eləməyi daha yaxşı, profesional eləyəndən sonra 300 kilometr qaçam, yəni. Tamamilə robotlaşmış sistemə keçirsən də, yəni, heç nə istəyirəmədən. Boş şeydir elə bil. Bu ayağı məsəl üçün altına qoyub oturanda necə şey olur, uyuşur. Elə olur yəni məndə. Robot kimi edirsən. Hə, yəni 5 kilometr qaçmağı dözsən, ondan sonra edərsən. Qaçmaq belədir. Səhər, qaçandan sonra... Hansı günləri qaçsan məsələn? Hər iki gün mü qaçsan, yəni bir gün. Gündən bir mi? Minimum 6 gün sonra həftədə. Bugün qaçmısan? Bugün? Bugün yox. Dünən qaçmısan? Dünən qaçmışam. Dünən 5 kilometr, 300 metr qaçmışam. Dürən qaçma, ondan qabaqçına qaçacağım. Qaçmağın da yolları var, proqramın linkini aşağı qoyacağım. Nike Run Club'dır, orada qeydindən keçirlər. Orada birinci başlanğıc üçün bir aylıq var. Sonra biraz bədəni fit eləmək üçün 4 aylıq var və race deyə hazırlıq var.
Orada marafon da var, yarım marafon da var. Yəni hansını sizə seçib öz sən onu dedin mənə, oldum o Nike-ın şeyini. Hə. Mən onu yüklədim. O girdim qeydiyyat da elədim deyəsən, hər girəndə bir reklam səhifəsi var. Yəni premium üzvlük, premium üzvlük belə, yəni pulla üzv oldu kimi deyir. Nike onlar mən 2-3 dəfə skip elədim, sonradan şey başqa şey yükləmişəm, görürsən? Səhv yükləmişəm yəqin. Hə, ola bilər. Başqasını yükləmişəm yəqin. Nike-nin həmin Run Club-ı, Nike Run Club, bir də var Nike Training Club var. Training Club indi premium membership gətiriblər ora. Onda da bir həftə ola gətirdilər. Amma Nike Run Club tamamilə pulsuzdur. Hə, pulsuzdur, orada gedin keçib, orada qaçış şəkilləri var. Məsələn, long run olur, şey olur, recovery run olur, speed run olur. Speedlərdə məsəl üçün belədir ki, 600 metri qaçırsan sürətli, 15 saniyə istirahət, 600 metr yenə sürətli, 15 saniyə istirahət, yenə 600 metr sürətli. 600 metr birinci başlayanda olur, birinci sistem məsəl üçün verilir 200 metr, sonra verilir 300 metr, sonra 400, sonra 500, indi məndə 600-ə qədər gəlib, məndə indi 600 metrdə qaçmaq. 600 metrin haradasa eləsə olur ki, 8 dəfə 600 atırıb, 600-600 qaçıram. Yəni 4800 kilometr eləyir. 4800 kilometr. 4800 kilometr. Dünyanı pırlaq. Ekvatoru. 4800 kilometr. Məsələn, hər zaman... 300 kilometr düşəcək. 600 dəfə gəldim, gəldim şəşəyə. Nəyədə, 4800 metrdir. Yəni, pürsü speed qaçmaq olsan. Yəni orada speed elədir ki, o proqram elədir ki, sənin qaçış şəklinə görə, sürətinə görə şeyi proqramı sənə görə update eləyir, daim eləyir. Sən oradan izləyir, GPS-dən yeri və onu hesablayır, eləmi sənə? Hesablayır. Məsəl üçün, bugün long run qaçmalıydın, əslində 5 kilometr qaçmalısan, amma daha az sürətlə 3.5 qaçmışsan, o onu deyir ki, deməli, bu qaça bilmir ucə. Yəni bunun şeyini azaltmaq lazımdır. O proqramın digər hissəsini aşağı salır. Səhifəyə zəiflədir. Və sən gücdən indi o bir səfər ölçür. Görür ki, sən artıq bir həftə sonra artıq tez güclənmisən və 5 kilometr yerinə 6 kilometr qaçmısan, səviyyəni qaldırır. Sonra sənə səviyyə uyğun düzəlir. Və daim davam edir, update eləyir, ya davam edir. Çox, çox qəşəng bir şeydir. Yəni sənin gücünə görə proqramı dəyişdirmək çox qəşəng bir şeydir. Yəni bu formada hazırlaşa bilərlər marafona qaçmaq istəyənlər. Sonra hamımızı gözləyirik. Marafonun qeydiyyat pulsuzdur, elə mi? Tələbələr üçün pulsuzdur. Həyat tələbəsi. Hə. Tələbələr üçün pulsuzdur. 10 manatdır. 10 manat ucuzdur.